Bu gün Bakı Apellyasiya Məhkəməsində bloqer Mehman Hüseynovun vaxtından əvvəl şərti azadlığa buraxılmaması ilə bağlı verilən apellyasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Hakim Elşad Şamayevin sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Mehman Hüseynovun apellyasiya şikayəti təmin edilməyib. Bu haqda Mehman Hüseynovun vəkili Fuad Ağayev mətbuata açıqlama verib. Necə olur ki, Rusiyada, Ukraynada, Gürcüstanda şərti olaraq vaxtından əvvəl azad etməyə dair ərizələr kütləvi şəkildə təmin edilir. Əlbəttə ki, əgər hansısa ciddi intizam tədbirləri yoxdursa, Azərbaycanda isə bunu etmirlər. Azərbaycanda bunu tamamilə bağlayıblar penitensiar xidmət strukturlarına, cəza çəkmə müəssisələrinin mülahizələrinə. Bir kəlmə yasalar, məsələn, bu mülahizəsindən yasalar ki, qənaət bəxşdir, buraxırlar. Yox, başqa fikir yazsalar, buraxmırlar. Bu nə deməkdir? Bu o deməkdir ki, insanlar tamamilə gərginlik altında qalmalı olurlar, saxlanmalı olurlar. Və elə vəziyyətlə biz rastlaşırıq ki, real ağır cinayətlər törətmiş şəxslər ya məsuliyyətdən kənarda qalır, ya da onlar barəsində təyin olunmuş cəzalar yüngül olur. Mehman Hüseynov isə 2 il azadlığa məhrum etmə cəzası, hansı şəraitdə onu tətbiq ediblər, siz də yaxşı bilirsiniz. Həmin cəza onun barəsində tətbiq olunub, məhkum edilib. O cəzanın bitməsinə elə bir vaxt qalmıb. Hətta yenə də onu saxlayırlar həbsdə, məhbəsdə. Baxmayaraq ki, Mehman Hüseynov bu dövrdə ən əziz yaxınını, öz anasını itirib və azadlıqda onun yaşlı atası qalıb və övladlarından heç bir yaxınlıqda yoxdur və onun da dəstəyə ehtiyacı var. Bütün bunları da nəzərə almırlar. Yəni, əlbəttə ki, bu bir daha onu göstərir ki, Azərbaycan ədalət mühakiməsi sistemində çox ciddi problemlər var. Qeyd edək ki, Mehman Hüseynov 2017-ci ilin martın 3-dən həbsdədir.